Yeni Infiniti Q50 artıq Azərbaycanda. Infiniti avtomobillərinin Azərbaycanda rəsmi nümayəndəsi olan Nurgül Motors idman xarakterli biznes sedanı noyabrın 12-si təqdim etdi. Müasir və innovativ texnologiyalar daim Infiniti-də özünü göstərir. Brend bu təcrübəsini yeni Infiniti Q50 modelində də tətbiq edərək bir daha innovativ lüks avtomobil brendi olduğunu təsdiq etmiş oldu. Yeni Infiniti Q50 avtomobili öz sinifində bir sıra yenilikləri tətbiq edib. Yeni avtomobildə əsas özəllik sinifində ilk dəfə sükan sisteminin tamamilə elektron idarəsidir. Yəni, avtomobilin sükan sisteminin digər hərəkətdə olan hissələr ilə mexaniki əlaqəsi yoxdur. Buna görə də hərəkət zamanı sürücünün rahatlığını tam şəkildə təmin edir. Bundan başqa komfortu yüksəldən digər vasitə serial avtomobillərdə ilk dəfə Amerika Aerokosmik Agentliyi NASA'nın mütəxəssislərinin iştirakı ilə hazırlanmış xüsusi oturacaqlardır. Yəni, bu oturacaqlar artıq sizə reaktiv təyyarə effektini verə bilər. Avtomobildə özünüzü tam təhlükəsiz hiss etmək üçün Infiniti mühəndisləri Q50-nin aktiv təhlükəsizlik sistemlərinə ön və arxa qəza riski haqqında xəbərdarlıq sistemi və tam çərçivəni müşahidə etmək üçün 360 dərəcəlik görüntü monitoru əlavə ediblər. Yeni Q50 modeli Azərbaycanda Infiniti əvəzkarlarına 2 litr həcmli turbo və 3,7 litr həcmli atmosfer mühərrikləri ilə təchiz edilmiş 2 komplektasiyada təklif olunur. Yeni Infiniti Q50 və digər modellərlə daha ətraflı regionun lüks avtomobil qalereyası olan Infiniti Bakı mərkəzində tanış ola bilərsiniz və təbii ki, tezliklə Avtomariyanın test drive rubrikasında.